bir sujetimiz var. Bəli, Emil Rəhmanovla bağlı olaraq həbsdən azadlığa buraxılıb və bu barədə sujetimiz gələcək. Rəhman Rəhmanovun oğlu. Rəhman bəy, ilk növbədə sizə göz aydınlığı verirəm. Gözünüz aydın olsun. Təəssüratlarınızı almaq istəyirəm. Necə oldu, yəni görüşdünüz? Bu hadisəni bir qısa bizə danışardınız. Bilirsiniz, evdə idi, axşam tərəfi idi, saat 7 olardı. Bir də gördüm, yoldaşım deyir ki, deyəsən həyətdə Emildir, gəlir. Belə çaşdım qaldım. Emil, məsələn, yanvarın 12 çıxmalı idi, amma 14, ayın 14-i dekabrın gəlir. Bu, sağ olsunlar orada, əmək islah düşərgəsində gözləmirdi. Sağ olsunlar, bir ayda tez bıraxırlar. Çıxmağıma bir ay qalmışdı, üzr istəyirəm. Doğrudan gözləmirdilər. Sağ olsun, yəni ədliyyə işçiləri, orqanları, şəxsən Rauf Nərin sağ olsun, müəssisənin rəisi, papağını çox istəyən insanlardan, bir sənətkar kimi, ümumiyyətlə incəsənətə qiymət verən insandır. O insan özüdür ki, mən istəyirəm Rəhman müəllimə bir qəşən sürpriz eləyim. Zəng eləmə, heç nə demə, buraxıram səni bugün məhkəmə ilə. Get, papağın gözləri aydın olsun, məndən də sağım. Elə oldu, gəldim, axşam tərəfiydi evdə. Sağ gəldim, olsun, yandım, sağ olsunlar. Əl oldu, bir ay qabaq, sözüm də gözləmirdim. Bəli, xoş gəldi Emil. Rəhmanov sağ əli digər həbsdə olan insanların azadlığa, başına çıxdı nəhayət ki və bu ilk dəfə deyildi həbsxanada qalırdı, yəni azadlıqdan məhrum edilirdi. Nə yaxşı ki çıxdı, çox böyük problemləri olmuşdu Rəhman Rəhmanovla, atası ilə və uzun müddət də danışmırdılar, sonra barışdılar. Rəhman Rəhmanov da öz oğlu Emilin yolunda çox əziyyət çəkdi və ümumiyyətlə Rəhman Rəhmanov kifayət qədər əziyyət çəkən bir aktyordur, yəni belə deyək, qazanmaq üçün əziyyət çəkəndi, hörmətini saxlamaq üçün əziyyət çəkəndi və Emilin də bunu... Oğul Sarıdan da əziyyət çəkirdi, inşallah bundan sonra çəkməsin. Bəli, Emilin də bunu nəzərə almağı çox önəmlidir. Amma gələcəkdə Emil Rəhmanov özü özünü dolandıra bilən insandır.